Ucam millətim, mən görürəm bu məsuliyyətsiz məmurlara edilən müraciətlər və şikayətlər fayda vermir. Ona görə deyirəm, cənab hakimiyyət, bu videoya bax və nəticə çıxart. Mən düşməni düşmənə çevirməyin. Həzrəti Əli əleyhissalam buyurur, zülmə tabi olan zülmkər qədər günahkardır. Gəlin bunların günahlarına şərik olmayaq. Zalimlara qarşı mübarizədə ayağa qalxaq və bir olaq. Mənim oğlumu dekabrın 1-i 4-15 radələrində bir 25-24 maskallar darvazasının üstündən düşüblər, gəlib ev qapısını möhkəm döyüblər. Oğlum bərk səslə çığırıb ki, kim də qapını qıran? Deyirlər, qapını aç, qapını aç. Gecə vaxtı. Gecə vaxtı, yuxunun o vaxtı. Deyirlər, qapını niyə döyürsən? Deyir, qapını niyə qırırsınız? Deyib, ön yandı, ön yandı, ön yandı. Oğlumla yürüb tələsik yuxulu yuxulu qapını açanda o maskalı şəxslər oğlumu avtomatın qundağından vurublar, yıxıblar yerə, başlayıblar ayağına döyməyə. Ayaqlarının altında sonra qollarını bağlayıblar, təzə gətirib oturdurdular divanda, əllərini bağlayana sonra. Divanın üstündə baduşka var, özünün də yaş yarımında uşağı var. O baduşkanın altından silah çıxardıblar. Baduşkanın altına narkotik deyir, nə onu qoyur. Mənim oğlum nə papru çəkənin yanında durmur. Təzdən oğlumdan, gəlindən soruşublar ki, evinizdə kamera yoxdur ki, oğlum da gəlin də and içiblər ki, Allah hamd olsun bizim evdə kamera yoxdur. Ondan sonra bunlar arxaya iniblər, başlayıblar özləri civlərlə narkotiki də çıxardıblar, silahı da çıxardılar, öyə yerləşdiriblər. Yəni bu hadisə kamera olub olmamasını soruşduqdan sonra olub? Bəli, bəli. Arxaya iniblər ki, evdə kamera yoxdur. Ondan sonra başlayıblar. Paduşkan, divanın üstündə balaca paduşkanın altından silah, paduşkanın altından narkotik. Mənim oğlum deyib, valla mən iç siqaret çəkmirəm. Eləcə nə günahsız yeri, mənim oğlum yatdığı yerdə, cinayəti olmuyor onunla. Dörd uşağı, dörd uşaq atası. Özü də xəstədir, ürəyi xəstə, başı xəstə. İndi də ki, bir həftədən çoxdur, Kürdaxanda yatır, dörd aydır orada yatır. Dörd ay bunun artırdıqları var. Qutarana qədər bir həftə qabağa gənə üç ay artırdılar sanksiyanı. İndi mənim oğlum orada acılıq eləyir. Mənim oğlum nə səbəblə artırıblar? İndi bilmirik. Bir istintaqı dəzən deyir, hələ 4 ay tamam olmamış, 3 ay gən artırdılar. İndi bilmirik niyə. Mənim oğlum da orada acılıq aksiyası eləyib, xəstə uşaqdır. 4 balası qalıb qapılarda, küçələrdə ağlaya-ağlaya yəhəlsiz. Mənim uşağımın başına bir iş gəlsə, kim cavab deyikdir buna? Kim cavab verəcək mənim uşağım orada özünə bir şey eləsə? Xahiş elə bu haqda bir ölçü götürəsiniz, günahı olmuyor, cinayət eləmək, yatdığı yerdə mənim balam başına oynasılar. Mənim uşağı ikinci nəvəmi səsə durub, istəyib tualetə gedə, uşağa avtomatı diriblər, deyib ki, uşaq qaçıq edib yerini batırıb. Gəlin üstə silah diriblər avtomatı. Salıflar o ağzını bağırır ki, səsini çıxartma, heç kimə xəbər vermə. Belə də haqsızlıq mı olar? Özlərini təqdim eləmiyiblər. Heç nə, özlərini nə təqdim eləmiyiblər, nə kağız göstəriblər, nə heç nə demirlər ki, biz niyə gəlmişik, nəyə görə gəlmişik, nə iş üstündə gəlmişik. Heç nə demiyiblər. Hələ günü büyünə qədər də mənim uşağım elə orada yatır, heç soruşan yoxdur sənə niyə gətiriblər, heç bir nəyin üstündə gətirirlər, nə cinayət edirlər, heç nə bilmirik. Nə biz bilirik, nə mənim oğlum bilir ki, nə işdə yatır mənim oğlum. Aksiyayla bağlı nə deyə bilərsiniz? Aksiyayla bağlı da ki, da uşağım da bezikdə canına deyir, mənim uşağımı yetim qoymursunuz, elə qoy belə də burada özüm öldürüm, ölüm, bununla da qutarsın da hər şey. Onsa mənim balalarım yetim qalır. Elə yalnız özünə qəsd eləmək istəyir ki, da qutarım da nə qədər də özüm. Bu məsələ ilə bağlı yuxarı insanlar... Hər yerə də yazmışıq, hər yerə yazmışıq, bütün prokurorluğa, prezident aparatına, Mehriban xanıma, ondan sonra... Nə bilmə, hər yerə də yazmışıq, bizə heç nə müsbət cavab gəlmir. Heç cavab verək yoxdur. Qalmışıq belə. İndi xahiş edib bu haqda bəlkə siz bizə bir yol göstərəsiniz. Kimə müraciət edək? Gedək dərdinizi kimə deyək? Belə haqsızlıq olmaq olar. Oğluz aksiyanı davam elətdirir. Bəli, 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 oğlum aksiyanı davam elətdirir, elətdirəcək də. Ona da bir şey olsa, indi görək kim cavab verəcək? Mənim uşağımın. Başına bir iş gəlsə. Su da içmir, heç su da içmir. Yəni, su içməməyin artıq... Bəli, bəli, ölümə gedir də, mənim uşağım ölümə gedir. Ölümə gedir də, deyir, mən ölümdə, belə ölməkdən ilə ölümdə, onsuz da mənim balalarım. 4 balası var. 4 balası körpə-körpə balaları qalıbdır məliyəm-məliyə. Hər gün ağlayırlar, atamızı verim. Hər gün ağlayırlar, biz atamızı aparım.
Belə zulüm olar. Bu nə ölkədir biz yaşayırıq? Bu nə işdir bizim? Nə var? Bir cinayət edib desin, biz valideynlər də bilək ki, bizim uşağımız nə cinayət edib. Yəni, biz onun məlumata görə sizin övladı sən də dindar... Bəli, bəli, dindardır. Bəli, mənim evladım dindardır. Heç bir elə bir şeylər deyilir, papır çəkər yanda durmur mənim uşağım. Təmiz şiəyik, namaz qılanıq, məşədidir. Özüm qəhrəman anayam, yapın üzvüyəm, İlham Əliyevi dəstəkləyirəm. Azərbaycan Partiyasının üzvüyəm, 5 oğlum var. Vətənə qorumağa oğlanlar böyütmüşəm ki, mənim balalarımı belə eləsin. Qəhrəman anayım, heç ki mənim səsimi işitmir, hər yerə də yazmışam. İndi xaric eləm, bu haqda bəlkə siz bizə kömək eləyəsiniz, kiməsə də harasa da gedin, müraciət edin ki, bu işə düzgün baxsınlar. Qollarını bağladılar yoxsa? Sonra bizə qabağımızı döydülər. Salonda? Ağlamayın, ağlamayın canım, ağlamayın. İzləyicilər, bu da övladlarının bizə verdiyi müsahibədir. Son olaraq bunu sizlərlə bölüşmək qərarına gəldik.